Salam, hörmətli müəllimlər və tələbələr. Deməli, DİM test toplusundan Newton qanunları bölməsindən 1-dən 100-ə sualların həllərini edirik, diqqətli olaq. Deyir, çox böyük qüvvələr hansı cihazla ölçülür? Qüvvələr ümumiyyətlə yadda saxlayın ki, qüvvə sözü eşitdiniz, bilin ki, o dinamometrlə ölçülür. Yəni, dart, çox böyüklər isə dart dinamometrlə. İkinci, qüvvə hansı cihazla ölçülür? Biz dedik ki, dinamometrlə ölçülür. Üçüncü sual. Sabit qüvvənin təsir edicisindən aldığı təzim olunan kütləsinə asılı qraf verilir. Bu qüvvənin qiymətini hesablayın. F bərabərdir M vur A-dır. Newton ikinci qanun. M-i buradan götürürəmsə, yəni 4 vur A-nı, yəni belə qalxıb buradan götürməliyəm 8. 4 dəfə 8 nə edir? 32 Newton. Burada da bu qüvvənin qiymətini hesablayın. Yenə eyni düstur. F bərabərdir MA. M-i gəlin buradan götürək. 10, bura A-nı isə buradan qalxıb, boylanıb, burada neçə görürük? 2. Burada neçə eləyəcək? 20 Newton. 5-ci sual, cismi təzim ona təsir edən qüvvədən asılı qraf elə cismin kütləsini hesablayın. F bərabərdir MA üstündən, M bərabərdir F böl A. F-imizi əgər buradan 12 götürürəmsə, 12 bölməliyəm, qalxıb, A-ya boylananda, A xəttinə boylanana görürəm, 8. 4-ə gedir, qalır 3 bölkü, o da nə edir? 1,5 kg, yəni C bəndi. Növbəti sual, cismi təzim ona təsir edən qüvvədən asılı qraf verilib, cismin kütləsini hesablayın. Yenə M bərabərdir F bölünsün A. F-imizi buradan 20 götürürəm. Belə, A-nı da belə boylanandı, neçə görürəm? 4. 20-də 4-ə böləndə nə edir? 5 kg. Əgər cismə başqa cismlə təsir etməsə, ona qayrıb, yadda saxlayın ki, cismə başqa cismlə, Newton birinci qanunəsə cismlə başqa cismlə təsir etməsə idi, o ya sükunətdə qalardı, ya da düz xətlə bərabər sürətlə hərəkət edərdi. Burada da düz xətlə bərabər sürətlə olandı. Yenə cismə başqa cismlə təsir etməsə idi, ona qayrardı. Dedik ki, ya sükunətdə qalar, ya düz xətlə bərabər sürətlə. İkisindən biri ancaq burada Y bəndi. Kütlələr müxtəlif olan kürələr eyni qüvvələr təsir edir. Hansı kürənin aldığı təsir daha kiçik? Yadda saxlayın ki, kütlələrin nisbəti təzir ilə, təzirlərin nisbəti ilə tərs asılıdır. Yəni, mağazaya gedib bir kaleska götürüb orada, kaleskanı orada arabaları görürsünüz ki, boş olanda kimisi avtoşluq eləyir, oyun çıxardı da, yəni rahat sürə bilir. O ki, bir tay onu qoysan, o arabanın içində görürsən ki, yerlələmin nəfəs kəsilib sürənmir. Deməli, buradan söhbət çıxır ki, kütlə artdıqsa təzir nə varır, azalır. İndi burada deyir ki, təzil daha kiçikdir. Təzilin az olması üçün kütlə nə olmalıdır? Böyük olmalıdır. Kütlə böyük olan burada hansı nöqtədədir? Bir nöqtəsində. Bir nöqtədə hansı cavabdadır? Dıbəndədir. Burada da deyir ki, təzil daha böyük olsun. Təzilin böyük olması üçün nə olmalıdır? Arabanı yaxşı sürmək üçün. Arabada heç nə olmamalıdır. Yəni, kütlə az olmalıdır. Kütlə az olan hansıdır burada? 5-ci nöqtə, yəni B bəndi. Cisim əks istiqamətdə yönəlmiş bir dənə cisimdir. Əks istiqamətdə F1-imiz 34 Newtondan çəkirlər. Bir də bu yana F2-imiz 22 Newtondan çəkirlər. Bu qüvvələrin əvəzləyici modunu hesablayın. Əvəzləyici modulu, F əvəzləyici, bunların fərqinin nəyinə bərabərdir? Moduluna. Yəni, ola bilər birincidən də ikincidən çıxa bilərsən, ikincidə birinci. Fərq yoxdur. Yəni, mənfi F2 vermə. 34-dən 22 çıxırıq. Cavab nə eləyəcək? 12 Newton. Cisim əks istiqamətdə yönəlmiş bu. Əks istiqamət deyəndə deyir, nə qayırıq? Çıxırıq. 25-dən 17 çıxanda nə eləyir? 8 Newton. 3 litr kerosin hesablayın. Kerosin metr kubuna çevirmək üçün yazıram. M bərabərdir. 3 vuraq, 10 üstü mənfi 3, yəni 1000-ə bölmək lazımdır. Ro kerosindən isə verifdir 800. Düzdür mü? Bizə nə istəyir? Bu həzm imiş. Həzm metrin kubundan gedir, deyən ona görə 1000-ə böldüm. M istəyir bizdən. M bərabərdir ro V. Baxın. Buradan M bərabərdir. Rho-nu neçə verir? 800. Vura V neçədir? 3 vur 10 üstü mənfi 3. 8 bu eləyir 2400. Vura 10 üstü mənfi 3 1 bölü 1000 deməkdir.
Və bərabər 2-0 getdi. 24 tonu bölündə nə eləyir? 2-10-da 4 kilogram. 5 litr yenə həcmə, litri həcmə sörmək üçün onu 1000-ə bölmək lazımdır. Yəni 5 vuraq 10 üstü mənfi 2 yazırıq. Rho-nu da verib M istəyir. M bərabərdir Rho V. Yəni 5 vur 10 üstü mənfi 2 vurmalıyıq 800-ə. 5 dəfə 8-in 40. Qalınan 2-0 qoyəndə vuraq 10 üstü mənfi 3. 10 üstü mənfi 3-dən bu 3-0 gedir. Qalır nə? 4 kilogram, yəni cədəndir. Kütləsi M olan çimin R radiusu çevrə üzrə omega bucaq sürəti ilə hərəkət etməsi üçün tətbiq olunan qüvvəni hesabla. F bərabər M al. M vuraq. A-nın yerinə nə yazırıq? Omega kvadı R. Yəni düstur F bərabərdir. M omega kvadı R olur. Deməli, çevrə üzrə hərəkətdə təzil həməşə hara qasır? Mərkəzə. Ona görə də adı nədir? Onun mərkəzə qasma təzili. Biz də bildik ki, qüvvə ilə təzil əm oğludur. Ona görə elə qüvvə də mərkəzə qasacaqdır. Yəni, M omega kvadı R ifadəsinə bərabər olur, çevrənin mərkəzinə yönələcək. Yəni, C bəndi. Burada da F bərabərdir MA. M vuraq, A-nı yerinə yazıb belə, V kvadı bölə yer. Yenə qüvvə təzir mərkəzə qasır, deyən qüvvədə mərkəzə qasacaq. Yəni, MV kvadı bölə yer ifadəsinə bərabər olub çevrənin mərkəzinə doğru, yəni D bəndi. R radiusu çevrə üzrə V sürətlə hərəkət edən M kütlə cismə təsir edən qüvvə F bərabərdir MA. M vuraq, A-nı da yenə yazıram, V kvadı bölə yer. Çevrə üzrə bərabər sürətlə hərəkət bölməsindən düsturudur. O da nə eləyəcək burada? D bəndi. Növbəti sual. R radiusu çevrə üzrə omega bucaq sürətlə hərəkət edən M kütlə cismə təsir edən qüvvə F bərabərdir MA. M vuraq, A-nı da yenə nə yazıram? Omega kvadı R. Yəni M omega kvadı R. Bu bəndi. Şaqülü aşağı atılmış. M kütləli cisim var. Bu bir dənə cisimdir. Cisimin sürəti aşağıdır. Yəni V sürəti ilə aşağı atıblar. Cisim aşağı gələndə ona bir dənə nə təsir eləyir? MJ, ağırlıq qüvvəsi. Aşağı gələndə hava ona əksinə yönələr. Hava onu saxlamaq istəyir deyən bir dənə ona nə təsir eləyir? F müqavimət. Onda belə olur. MJ-dən ağırlıqdan F müqavimət çıxanda bizə MA-nı verir. MJ çıxaq F müqavimət bərabərdir MA. Yəni Y bəndi. Şaqülü yuxarı atıflar. Yenə həmən cisiri götürüb J yuxarı V sürətindən atıflar. Bu yuxarı gedəndə bunu yenə aşağı çəkib salmaq istəyən ağırlıq var. Bir dənə nə var? Bu yuxarı getdiyinə görə onun əksinə bir dənə F müqavimət hava var. Bu ikisi eyni istiqamət olduğuna görə olur belə. MJ üstəgələ F müqavimət. Bərabər də nəyə? MA-ya. Newton ikinci qanun bu şəkildə olur. MJ üstəgələ F müqavimət. Yəni, B bəndi. Sıxılığı Rho olan bir cisim metal kürənin radiusu budur. Kürənin kütləsinin M bərabərdir Rho V. O da bərabərdir Rho vuraq. 3-də 4 pi R kubu. Yəni Rho 3-də 4 haradadır görək? 3-də 4 pi R kubu Rho. Yəni A bəndi. Bir cisim kürənin radiusu bu kütləsi. Bu kürənin maddəsinin sıxılığı. M bərabərdir Rho. V, V-ni də yerinə yazıram. 3-də 4 pi R nəyə kubu. Buradan Rho-nu tapanda 3-ü M-ə vururuq. Yəni 3-ü M bölək 4 pi R kubu. Yəni burada onun tərəfə riyaziyyatdır. 3-ü M bölək 4 pi R kubu. Yəni A bəndi. Sıxılığı olan bir cisim metal kürənin radiusunu M bərabərdir. Rho V, V-ni də yerinə 3-də 4 pi R kubu yazıram. Buradan R kubu bərabərdir. 3-ü M-ə vuruq belə. Yəni 3-ü M bölək 4 pi-yə. 4 pi rho-ya. Buradan da R bərabərdir. Hər tərəfdən kök alsaq. 3-cü dərəcədən 3-ü M bölək 4 pi rho. 3-ü M bölək 4 pi rho. Özü 3-cü dərəcədən, yəni C bəndi. Kütləsi bu sıxlığı olan bir cisim metal kürədə bu ifadəsi nəyə oxşuyur? Bəyəkçi düsturu yazsam, M bərabərdir Rho vuraq, 3-də 4, pi R kub. Heç buradan tapmaq ehtiyac yoxdur. Görürəm ki, M var düsturda, pi var, Rho var,
4 var, 3 var, hər şey var. Bir dənə olmayan nədir? Radius. Deyilə cavab nə imiş? Radiusmuş. Cisimin həcmini hansı fayda ilə təyin olunur? M bərabərdir rho v, v bərabərdir m bölə rho. Yəni A bəndi. M bərabərdir rho v ifadəsi. Bu düstur əzbərləmək lazımdır. M bərabərdir rho v, yəni kütlə D bəndi. Sıxlıq. M bərabərdir rho v. Buradan da rho-nu tapanda, yəni sıxlığı m böl v olur. Yəni, kilogram böl metrin qubu, bu da sıxlığın nə idi? Vahid idi. M böl v, yəni D bəndi. Bir cismin sıxlığı hansı ifadə ilə təyin olunur? Yenə m böl v, A bəndi. Birinci cismin həzmi, m bərabərdir rho v, v bərabərdir bunu buna bölmək lazım. Yəni, m böl rho, Y bəndi. Cismə tərsində qüvvənin əvəzləri sabit. Aha, F qüvvə konst. Qüvvə konstda sıraca yadımıza düşür ki, təzildə. Konstantın bunlar niyə əmoqludlar olacaq? Yəni, bu bərabər təzilliymiş. Bərabər təzilli hərəkətdə S bərabərdir AT kvadrat bölə 2 düstun əsasən. S ilə A. S ilə tenisdir. S ilə tenis asıldı kvadratik, yəni A bəndi. Newton bölə kilogram, yəni F bölə M nəyi verir? A-nı verir, asmaq ehtiyac yoxdur da nədir? Təzil, A bəndi. Benavisiyyədə qüvvənin ölçü vahidi Newtondur. Newton hansı fizik əlmiyyət ölçüdür? Qüvvəni. Hansı ifadə sıxlığın vahididir? Rho bərabərdir M böl V. Rho, M-biz nədir? Kilogram, V isə metrin qubu. Yəni, kilogram böl metrin qubu Y bəndi. Kilogram böl metrin qubu incə tapdıq nədir? Sıxlıqdır, C bəndi. Cismin təzilini təyin etmək üçün F bərabərdir M, A. A bərabərdir F böl M. F nədir? Qüvvədir. Bu qüvvədir. Bu isə nədir? Kütlədir, yəni tərəzi. Qüvvəni tərəzi ilə ölçürlər, kilogramı isə kütlə ilə. Tərəzi və dinamometr 1 ilə 4. A bəndi. Bərk cismin sıxlığı. Rho bərabərdir M böl V. M nədir? Kilogram. Yəni kütlə. V isə menzurka. Kütlə ilə menzurka. Menzurka kütləndə nə ilə ölçülə? Tərəzi ilə. 2 ilə 4. Yəni D bəndi. Növbət sual. Cismə tərsinə əvəzlədi qüvvənin qiymətini hesablamaq üçün hansı fizik kəmiyyətlər olmalıdır? Yəni F bərabərdir MA. M ilə A olmalıdır. Yəni, cismin kütləsi ilə təzili Y bəndi. Burada da cismin təzini hesablamaq üçün A bərabərdir F böl M. Yəni, cismin qüvvəsinin onun kütləsinə olan nisbəti. Cismin kütləsinin ona təsir edən əvəzləyici qüvvə olmalıdır. Yəni, B bəndi. Bir cismin digər cismə təsirini xarakter edən fiziki cəmiyyət qüvvədir. C bəndi kitab oxuyarsınız. Cismə təsirinin qüvvələrinin əvəzləyicisi, yəni EF. Nəyə bərabər? Biz bilirik ki, EMA-ya bərabərdir. Cismin kütləsi ilə qüvvənin təsir müddəti. Səhvdir, cismin kütləsi ona verdiyi təzilin hasilə, yəni D bəndi. Cismin kütləsi ilə əvəzləyici qüvvənin ona verdiyi təzil hansı fiziki cəmiyyətdir? Yəni F. Bir M var, A var. Bu nəyə verir? Qüvvəni verir də. Yəni, əvəzləyici qüvvəni verir bizə. Y bəndi. Verilmiş cismin təzili ona təsir edən qüvvədən asıllığı. A bərabərdir F böl M. Biz bunu yazmasaq da bilirik ki, təzillə qüvvə əmoğludurlar. Yəni, düz asıllıdırlar. Y bəndi. Sabit qüvvənin, aha. F konstant. F konstantı A da konstantı. Bunu sırazı yazırıq ki, əlimizi öyrəksin. Cismin aldığı təzil onun kütləsindən asılıdır. Hə. Təzil A bərabərdir F bölünün üstünün əsasən kütlənə necə asılıdır? Tərs asılıdır. Bəyəxalar səbəbində dedik. Qarşılıqlı təzildə olan iki cismin, yəni M1-in N2-yə A2-nin A1 olmalıdır, biz də bildik. A2-nin A1-ə istəyirsə, deməli M1-i M2-yə bölməli. M1-i M2-yə də böləndə bizə nə verir?
M1 bölü M2-ni yerinə yazıram. 2 bərabərdir A2 bölü A1. Bizə dökmək deyir ki, A1 bölü A2-ni tap. A1-i A2-yə böləndə hər iki tərəfi elə götürüb çövürürsəm. Olur 2-də 1, yəni 0,5. Növbəti sual qarşılıq təsir. Baxın, M1-in M2-yə, A2-nin A1-ə. Dedik, onlar bir-birinə nədir? Bərabərdir, yəni 4. D bəndi. 47. Cismə təsir edən qüvvələrin əvəzləyici şəkillər kimi yönəlir. Yəni, əvəzləyici qüvvə belə gəlir. Təzirin mi olur? Biz dedik ki, təzir qüvvə ilə qaqad. Qüvvə hara gedir, təzir olur. Yəni, birinci nöqtə. A bəndi. Bu cismin təziri hansı ifadə istiqamətdə olacaq? Qüvvə belə gedirsə, təzir də belə gedən olmalıdır. Ona uyğun olan cavab bir nöqtəsi, yəni bu bəndi. Cisim qarşılıqlı perpendikulyar istiqaməti verilmiş iki qüvvə təsir edir. Bu iki qüvvənin əvəzləyicisi onların mərkəzinə doğru yönələcək, yəni bu şəkildə olacaq F əvəzləyici. Ona da uyğun cavab orada bir dənə hansındadır görək. Bu bəndi. Cisimə qarşılıq perpendikulyar istiqamətə yönəlmiş iki qüvvə təsir edir və qüvvələr bir-birinə bərabərdir. Yenə əvəzləyici qüvvə bu şəkildə olacaqdır. Ona uyğun olan cavab burada Y bəndi. Cisim bir-birinin əksinə yönəlmiş qüvvə ilə təsir edir. Bu cisimə təsirlər hansı istiqamətdir? Elə bir arıq adam sağa çəkir, bir dənə yekə kökü sola çəkir. Təbii ki, kök arığı qatıb qabana aparacaq. Yəni, qalib kök olacaq. Ona görə qalib kök bu tərəfdən deyən, o tərəfdə uyğun olan nöqtə hansıdır nə? Bir nöqtəsi, yəni D bəndi. Burada da, baxın, hansı böyükdür? Qolu hansının böyükdür, deməli, o böyükdür. Yəni, F1 böyükdür. Burada da deyir ki, qüvvə təsir edir, bu cismin təzili. Biz bilirik ki, təzil qüvvə istiqamətidir. Qüvvə belədirsə, təzil də belə olacaq. Ona uyğun olan cavab 1, yəni D bəndi. Düz xətli bərabər yeyinləşən hərəkət nə deməkdir? Yəni, qüvvə hara gedirsə, təzil oraya getməlidir. Cismə təsir edən qüvvə şəkildə kimi yönəlib, cismin sürəti hansı istiqamətdə? Bərabər yeyinləşən o deməkdir ki, yəni təzil də, qüvvə də, sürət də, hamısı nə olmalıdır? Eyni istiqamətdə gedən olmalıdır. Yəni, cavabdan eləsin götürməli, eyni istiqamətdə gedən, yəni hamısı bir nöqtəsi olur. Burada deyir, düz xətli bərabər yeyinləşən V belədirsə, deməli, A da belə olacaq, qüvvə də belə olacaq. Cismin sürət şəkildə kimi yönəlib, bu cismə təsir edən qüvvənə əvəzləyicisi. Bərabər yeniləşən hərəkətdə qüvvə istiqamət, hərəkət istiqamət tərəfdə gedir. Ona da uyğun olan bir dənə cavab nədir burada? 1-dir. Yəni, C bəndi. Bu da cismin təzir şəkildə kimi yönəlib, bu cismə təsir edən qüvvələrin əvəzləyicisini. Təzir belədirsə, əvəzləyici qüvvə, təzir hara gedirsə, ora gedir. Biz dedik, yaxı, bunlar əmə oğludur, qaqadır bunlar. D bəndi. Cismin təzir şəkildə kimi yönəlib, bu cismə təsir edən qüvvənin əvəzləyicisi. Yəni, təzir hara gedirsə, qüvvə də ora gedəcək. Yəni, ona uyğun olan cavab nədir orada? Bir nöqtəsi. Y bəndi. Cismə təsir edən əvəzləyici qüvvə 4 dəfə artıqda ona təzirli necə dəyişir? A bərabərdir F bölüyəm. Biz bilirik ki, qüvvə ilə təzir qaqadılar, düz asılırlar. Əgər qüvvə 4 dəfə artırsa, təzir də 4 dəfə artar, yəni bu bəndi. Kütləsi bir kəlb olan cisim bu sürətlə düz xətli bərabər sürətli gedir. Bax, bunu fikir vermək lazımdır. Düz xətli bərabər sürətli hərəkətdə, baxın, biz bilirik ki, qüvvə ilə təzir nəyə bərabərdir? Sıfıra bərabər. Keçən bölümün sualı dilər. Cavab nə olacaq orada? A bəndi. Burada da yenə sürət düz xətli bərabər sürətlidən gedirsə, onlara təsir edən qüvvə də təzirlə nə olacaq? Sıfır, yəni D bəndi. Hansı halda liflə bağlı hesablama sistemi, inersiya hesablama sistemi hesab etmək olar? İnersiya hesablama sistemi hesab etmək o demək ki, yəni ya bu düz xətli bərabər sürətli olsun, ya da sükunətdə olsun. Elə bir ətaliyyət hesablama sistemi kimi. Ona uyğun olan bərabər sürətli Y bəndi. Burada da yenə hesablama sistemi hesab etmək olar. Ya bərabər sürətli hərəkət eləməlidir, ya da sükunətdə qalmalı. Bərabər sürətli hərəkət nədir? D bəndi.
Növbəti sual. Cisim sükunətdə K inersial hesablama sistemində H hündürlüyündən 4 saniyə müddətində sərbəst düşür. K-ya nəzərən üfüq istiqamətdə bu sürətlə düz xətti bərabər sürətlə hərəkət edən bir K var, bir də K asterisk var. Onda deyir ki, hansından düşür? Qalilinin nisbilik prinsipinə görə eyni şəraitli olanda mexaniki hərəkətlərdə deməli yəni eyni şəraitdə başlanğıcda, yəni eyni yerdən başlayanda mexaniki hərəkətlərdə K inersial hesablama sistemi hamısında eyni olur. Yəni bütün mexaniki hərəkətlərdə istənilən ətalət hesablama sisteminə nəzərən eyni tərzdə baş verir. Yəni məna nədir? Nisbilik prinsipi deyir ki, əgər sən K-da durub burada nəyə görürsənsə, K-də də onu görürsən. Tutalım ki, sən K-da gördün ki, bunun təzili 5-dir. K-də nə isə görəsən, elə onda da 5 görəsən. K-da indi deyir ki, 4 saniyə küçübdür. Bəs K-də neçədir? Əgər onlar düz xətli bərabər sürətli, yəni sükunətdə hərəkət edirsə, ikisində də nə olacaq? Eyni olacaq, yəni 4 saniyə olacaq. Bu birisi də yenə. K var, bir də K asterisk var. Biz dedik ki, Galilei nisbilik prinsipinə görə eyni başlanğıc şəraitin daxilində bütün mexaniki hərəkətlərdə istənilən ətalət hesab bütün mexaniki hərəkətlərdə istənilən ətalət hesablama sistemlərinin hamısında nədir? Eyni tərzdə baş verir. Yəni eynidir. K-da nə görürsənsə K asterisk-də də onu görürsən. K-da neçə saniyə görürsənsə K asterisk-də də o saniyə görürsən. İndi K-da deyir ki, 3 saniyə küçür. Deyir, bəs K asterisk-də neçə saniyə küçər? Yenə 3 saniyə nə qaracaq? Düşəcək. Burada cismin sürətin proyeksiyon zamanı asılı krok verilir. Hansı zaman intervalı cismə təzin qüvvənə əvəzləyici 0. Əvəzləyici qüvvə o demək ki, bu düz xətlə bərabər sürətlə hərəkət eləsin. Baxın, burada yeyinləşir, yavaşlayır, yavaşlayır. Yəni, burada düz xətlə bərabər sürətlə, bax, bu hissə ilə bu hissədir. Yəni, V ilə T sabit olan. T2, T3. Növbəti sual. Hansı zaman intervalı cismə təsirindən qüvvələn əvəzləyici proyeksiyası müsbətdir. Müsbət o deməkdir ki, qüvvə o vaxt əvəzləyicisi müsbət olur ki, qüvvə hərəkət istiqamətində getsin, yəni bərabər yeyinləşən getsin. Yəni, aşağıdan mı belə getsin və ya yuxarıdan mı ancaq belə getsin? Yəni, burada da bərabər yeyinləşən hansıdır? Baxın, bu hissədir. Bunlar yavaşlayır. Burada ümumiyyətlə qüvvə yoxdur, sıfırdır. Burada yavaşlayır. Ona uyğun olanca cavab sıfırdan T1-ə. Aşağıda eyni bir maddi nöqtə müxtəlif hərəkətlər verir. Hansı halda maddi nöqtə ən kiçik əvəzləyici qüvvə? Ən kiçik əvəzləyici qüvvə, biz bilirik ki, təzirlə qüvvə eynidir, əmoğludur. Yəni, qüvvənin kiçik olması üçün təzirli nəyə olmalıdır? Kiçik olmalıdır. Təzirli nəyə olmalıdır? Kiçik olmalıdır. Burada da təzirlin kiçik, yəni törəmə tapanda 2 düşür, hər birinin qarşısına vurulur. Elə burada 10T eləyir. Burada 5T. 10T özür istəyirəm. 2 dəfə 2-nin 4T. Burada 10T. Burada qarşıya küləş nə yoxsa 1 var 2T. Burada 2 dəfə 3-ün 6T. Burada da 12T. Burada deyir ki, ən kiçik. Kiçik bunların üçün də Allah şükür görür ki, nədir? 2T-dir. Yəni, Y bəndi. Növbət sual. Burada da hansı maddi nöqtə ən böyük. Ən böyük deyəndə törəmə tapanda, vuranda, 2-ni qarşıdakıya vuranda ən böyük olur. Baxın, 2 dəfə 6 nə eləyir? 12. Burada 2 eləyir, burada 6 eləyir, burada 4 eləyir, burada ümumiyyətlə mənfi eləyir. Bir dənə ən böyük burada cavab nə olacaq? C bəndi. 1 kiloqram kütləli birinci kürə sükunətdə olan ikinci kürə ilə toqquşur. Yəni, M1-ə 2 deyək. İkinci kürə toqquşur, qarşıqı təzili nəsə ikinci kürə modu olsa, birinci kürənin təzilindən 3 dəfə kiçikdir. Yəni, A2, bir də A1 var, düzdür. İkinci kürə təsir edir. İkinci kürə modulza, birinci kürə təzirindən 3 dəfə kiçikdir. Yəni, bunların bərabər olması üçün ikinci kürəni nə vermək lazım, 3-ə vurmaq lazım. Deyir, nə var? M2-ni tap. Deməli, burada M1-in M2-yə bərabərdir, A2-nin A1-ə. M1 neçədir? 2 bölə M2-yə x deyirəm, bərabərdir A2. Belə, A1-ə də nə deyirəm? 3A2. A1-in yerinə bunu qoyuram. İxtisar elədim. X-ə bərabər 3 dəfə 2 nə eləyir? 6 kiloqram. Yəni, 6 kiloqram.
məni. Burada da hər şeyi düz elədikmi? M1-ci. Hə. Burada 1-dir. Üzr istəyirəm. Bax, burada 1 olmalıdır. 1 verir, baxın. 1-dir. Bunda çarpaz vuranda 3 dəfə birim nə eləyir? 3 eləyir. 3 kirdir. Növbəti, birinci kiloqram kütləli kürə sükunəti olan ikinci kürəni təliyir. Yəni, M1 1 kiloqram. Bu nağdıdır. İkinci kürənin təzili modudur. Birinci kürənin təzilindən 2 dəfə böyükdür. Yəni, A2 var, A1 var. İkinci birincidən böyükdürsə, ona görə elə birincini 2-yə vurmaq lazımdır. M2-ni istəyir. Biz bəyat edirik ki, M1-in M2-yə, A2-nin A1-ə bərabərdir. M1, 1 bölə M2-yə x deyirəm. A2-nin yerinə 2A1 bölə A1 yazıram. Çarpaz elədim ki, x bərabərdir. Xısar edən daha doğrusu 1, x də bərabərdir nəyə? 2-də 1-ə. 0,5. Cisim əks istiqaməti yönəlmiş. F1, 44 N, F2, 20 N qüvvə ilə təsir elə. Bu qüvvənə vəzədir. Əksə getdirsə, bir-birinə neynəmək lazımdır? Çıxmaq lazım. 44-dən 20 sanırına qalır 24 N. Növbəti sual. Əks istiqamətdə deyirsə, yenə 45-dən 20 çıxıram. Qalır nə? 25 N A bəndi. F2 qüvvənin təsiri hansı istiqamətdə cismə bərabər sürətlə hərəkət eləyə təsir etsə. Baxın, burada 40 N-dur. Bura 10 üstəgələ X-dir. Elə belə yazıram. 40 bərabərdir. F1 üstəgələ F2, yəni 10 üstəgələ X. X də bərabər 40-dan 10 sandına qalır 30 N. Yəni, bura mən nə qoyum ki, bunlar bir-birini tarazlaşdırsın? O da 30 N. Növbəti sual. F3 qüvvənin hansı istiqamətdə cisim bərabər sürətlə hərəkət eləyir? Baxın, sağı toplasam 30 N eləyir. Solda da F3-dür. F3 üçün özdə neçə olmalı ki, bir-birini tarazlaşdırsınlar? Yəni, elə 30 N olmalıdır. A bəndi. Hansı kütləli cismə 100 N qüvvənin verdiyi təzil budur? M bərabər F bölə A. F-imiz 100, bölə A isə 20-dir. Xıçar getdi. Qaldı nə? 5 kiloqram. Burada da yenə M bərabər F bölə A. 500 böləm 250 santimetr ilə bu 10 üstü mənim 2 deməkdir. Bundan bu gedir 2. Bu deyir 2 vuraq 10 üstü 2. Mənim 2 qalxır yuxarı. Orada nə deməkdir? 200-2-dir. Yəni C bəndi. Kütləsi bu cismə bu təzir hesabla A bərabərdir F böləyim. Yəni 4,5 kilo 10 üstü deməkdir, bölək 30. Bunu vursaq 45, dalınan 100 eləyir, bölək 30 deməkdir. Elə bir vecib belə gəldi, sıfırlar getdi, 3-ə gedir 15, 15-də ona vuranda nə eləyir? 150, bu bəndi. Kütləsi bu olan cisim bu qüvvə təsiri təzir A bərabərdir F böləyim. Yəni, 24 böl 5. Riyaziyyatdan bilirik ki, hər tərəf 2-yə vursaq, 48 böl 10 eləyir. O da 4,8 eləyəcək. A bəndi. Şəkildə göstərilən qüvvələrin əvəzləyici modulu. Yəni, buradan belə gedən əvəzləyici modulu nədir? Bəxilər göstərdi. Bu ikisinin əvəzləyici neçədir? 15-dir. Pifagora görə, F1-in kvadratının üstünə F2-nin kvadratını gələndə elə əvəzləyicinin kvadratı eləyir. Yəni, F1 neçə verir? 9-un kvadratı 81 üstə gələk. X-in kvadratı bərabərdir. 15-in kvadratı nə eləyir? 225. X kvadratı bərabərdir. Bu ikisindən çıxanda 220-dən 80 çıxanda qalır 140. Başım bu keçdi, başım dayanıb ki. 220-dən 80 çıx. 144 qalır. X də bərabərdir nəyə? 12. Bunları tramvay əzbəriyyə edə bilərsiniz. Pifagor dayını hazır cavablan eləm. 3-4 oldu əvəzləyici qüvvə Pifagor teoreminə görə hesablasaq. F əvəzləyicinin kvadratı bərabərdir. 3-ün kvadratı üstəgələk 4-ün kvadratı. F əvəzləyici kvadrat bərabərdir. 9 üstəgələk 4, 16, 25.
F əvəzləyici də nə eləyəcək? 5. Yəni bu bəndi 100 N qüvvənin təsirlə bu təzirlə birinci gələn kütlənin M1-i tapaq. 100-ü bölməliyəm 2-yə. İxtisar getdi nə qaldı 50 kg. Bu bizi gözlədi. Birinci vəziyyət. İndi hansı qüvvə ilə bu təzil alır? İkinci variantda F bərabər EMA Newton ikinci qanununa əsasən. EM-i neçə tapdım? 50. Vura A-nın da neçə verib? 0, onda 4. Bu vergül belədir. 5 dəfə 4-ün 20 N. Bu videoda bu qədər. 100-ə kimi dedim, düzdür. Ancaq 30 dəqiqədən o tərəfə keçdi. Tələbə yorulurdu. Onsuz da baxas döyüz. Diqqətinizə görə minnətdaram. Bəyənif və bəyənməməyi unutmayın. Çalışın, paylaşın ki, hamı məlumat olsun.